Salam dəyərli Ünvan Əmlak izləyiciləri, hörmətli müştərilər. Bugün sizə Bakıxanov qəsəbəsində Teras Parkda belə bir tam təmirli mənzil təqdim edəcəm. Mənzil 58 kvadratdan ibarətdir, bir otaqdan iki otağa düzəlmədir. Gördüyünüz kimi mənzil yeni təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Bura mənzilin giriş hissəsidir. Girən kimi solda sanuzel və qonaq otağı ilə yataq otağı qarşılayır. Bura mənzilin qonaq otağıdır. Belə bir qonaq otağı var. Döşəməsi parketdir. Tavanı belə bir formada yığılıb. Gizli işığı belə bir spotları var. Bu gördüyünüz çılçıraq mənzildə qalacaq. Çox zövqlü təmir olunub, dəyərli izləyicilər. Bu gördüyünüz bütün portret şəkillər də mənzildə qalacaq. Mənzilin mətbəxi bu eyvana yığılıb. Bir daha qeyd edeyim, bir otaqdan iki otağa düzəlmədi mənzil. 21 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Burada da döşəmə isti döşəmədir. Bu gördüyünüz mebellər qalacaq mənzildə. Əlavə də eyvanı var. Oranı da göstərəcəm sizə. Keçən sizi mənzilin yataq otağı ilə tanış edim. Bura mənzilin yataq otağıdır. Burada da döşəməsi parketdir. Zövqlü aboylarla təmir olunub. Bu yataq otağından eyvana çıxışı var. Kombi və qaz sayğacı bu eyvanda yerləşir. Gördüyünüz kimi şüşədir eyvanlar. Burada cam balkondur. Və keçən sizi sanuzel ilə danış edeyim. Belə bir sanuzel var mənzilin və duşa kabinası burada yerləşir. Bütün aksesuarları qoyulub, giriyaşa mənzildir. Belə dəyərli izləyicilər, mənzil haqda bu qədər. Zəhmət olmasa videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.